Gürcüstanlı jurnalist Metro qəzetinin redaktoru Lazo Lazareşvili Prezident İlham Əliyevdən Azərbaycanda müvəqqəti sığınacaq istəyib. Bu barədə o, bugün reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun ofisində keçirdiyi mətbuat konferansında bildirib. Lazareşvilinin sözlərinə görə, onu bu addıma Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət verdiyinə görə Gürcüstanda üzləşdiyi təzyiq məcbur edib. Şikayətlər onun 2009-cu ilin sentyabrında həbs edilməsi və səlahiyyətlərini aşma tamilə 9 ay azadlıqdan məhrum edilməsi ilə bağlıdır. Lazareşvilinin həbsindən öncə qəzet Gürcüstanın məhkəmə hüquq sistemində araşdırmalar aparıb. Araşdırma zamanı müstəqil arbitrlərə, iqtisadi mübahisələrə baxan hüquqşünaslara qarşı təxminən 30 cinayət işi açıldığı aşkar olunub. Peşəsi vəkilliyi olan Lazareşvili özü də arbitr qismində çıxış edib. Təhqiqatlardan birində qarşı tərəf arbitrin qərarından narazı qalaraq Lazareşvili barəsində həm mülki məhkəməyə, həm də prokurorluğa şikayət verib. Lazareşvili həbs edilib və 9 ay həbsxanada qalıb. Sonda məhkəmə onu 9 ay həbs cəzasına məhkum edib və 5000 lari, təxminən 2500 manat cərimə edərək jurnalisti azad edib. Lazareşvili qanunsuz həbsindən və hökmdən Avropa İnsan Hüquqları Məhkəməsinə iki şikayət verib. Məni daim naməlum şəxslər təqib edir. Onlar şikayətləri geri almasam daha betər olacağı barədə xəbərdarlıq edirlər deyə Lazareşvili qeyd edib. O, Avropa İnsan Hüquqları Məhkəməsi Gürcüstan hökumətinin üzərinə jurnalistin təhlükəsizliyinə zəmanət vermək öhdəliyi qoyana qədər Azərbaycanda müvəqqəti sığınacaq almağa ümid edir. Lazareşvili yanvarın 4-dən Bakıdadır və hələlik Azərbaycan prezidentinə ünvanladığı müraciətə cavab almayıb. Gürcüstanın Azərbaycandakı səfirliyi Metro qəzetinin baş redaktoru Lazo Lazareşvilinin peşə fəaliyyətinə görə təqibə məruz qaldığına dair bugün Bakıda səsləndirdiyi bəyanatı təqzib edib. Səfirlikdə Lazo Lazareşvili adlı şəxsi tanımırlar. Onun güya Gürcüstanda təzyiqə məruz qalması haqqında iddiaları isə qeyri-ciddidir deyə səfirliyin əməkdaşı Lazareşvilinin mətbuat konfransında səsləndirdiyi bəyanatları şərh edərkən bildirib. Gürcüstanda heç kim, xüsusən də jurnalistlər peşə fəaliyyətinə görə təqib olunmur, diplomat qeyd edib. Avropa İnsan Hüquqlarına Məhkəməsinə şikayət verildiyinə görə hədələrə gəlincə onlar da tamamilə qeyri-ciddidir deyə mənbə bildirib.